Bir haftada koronavirüsten 55 bin adam ölüb. Dəhşət saçan ölüm sayı herkesi qorxudur. Ətraflı videoda. Əziz izləyicilər, xəbərimizə dəstək olaraq abunə olub layiq etdiyiniz üçün sizə təşəkkür edirik. Ən doğru xəbərlə anında sizləri xəbərdar edəcək. Son bir həftə ərzində dünyada 3,3 milyondan çox insan koronavirusa yoluxub. 55 mindən çox insan ölüb. Yeni Sabah Azim məlumatına görə bu barədə Ümumdünya Səhiyyə Təşkilatı xəbər verib. Məlumatı əsasən 7 gün ərzində yeni yoluxmaların və ölümlərin sayı 10% azalıb. COVID-19'dan yoluxma və ölüm hadisələrinin sayı bir həftə ərzində azalmağa davam etdi. 20-26 sentyabr tarixlərində 3,3 milyondan çox yoluxma və 55 mindən çox ölüm alı barədə məlumatlar gəlir. Yoluxma və ölümlərin sayı əvvəlki həftəyə nisbətən 10% azaldığı vurğulanır, deyə Yeni Sabahdan bildirilir. Mərtəbə olaraq mövzunu diqqətdə saxlayacağıq. Ölkədə və dünyada olan xəbərlərdən anında xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olub bildiriş butonunu açmağınız kifayətdir.